müharibə veteranı Ədalət İsmayılov daşçasında özünü odlayaraq yandırıb. Ondan dərhal sağlam xəstəxanaya yerləşdirildi. İlkin məlumatlara görə problem yol polisi ilə bağlı olub. Belə deyək, yüksək sürət, qaydalara əməl etməmək. İlkin məlumat budur, təbii ki. Hər şey bir qırağa. Müharibə iştirakçılarına və bizim müharibə əllərinə buradan demək istəyirəm ki, öz canınıza qıymayın, özünüzə diqqət edin. Valla, siz heç zaman ailənizin qəhrəmanına çevrilməyəcəksiniz öləndən sonra. Təbii ki, sizi o həddə çatdıranların Allah bəlasını versin inşallah. Göstərilən diqqət qayğı məlum məsələ ki, çox aşağı səviyyədədir. Verilən təqavidlər belə çox aşağıdır.